Hər birinizə Allahdan lütf və sülh olsun. İlk olaraq e, mövzumuza başlamışdan qabaq bir az İsrail xalqı haqqında məlumat verim. İsrail xalqının adı və adının bağlılığı İbrahim oğlu, İshaq oğlu Yaqubla bağlıdır. Hansı ki Yaqub o Allahın verdiyi bir addır. İsrail və ondan Yaqubdan törəmiş bütün nəsilləri İsrail xalqı kimi tanınır. Bu barədə film də var. Hansı ki qardaşları Yaqubun oğulları Yaqubun sevimli oğlu olan Yusufu qul kimi satırlar. Amma bir heyvanın kesinə kəsib qanını Yusufun paltarına bulayıb gətirib verirlər Yaquba ki, buyur oğlum heyvər şey heyvanlar tərəfindən parçalanmışdı. Və Yaqub həmin paltarı gördükdən sonra öz əyindəki paltarı çıxır, belinə çul bağlayır və bir müddət yas tutub ağlayır. Hətta Kələmdə oxuyuruq görək ki, Yaqubun gözləri ağlamaqdan kör olmuşdur. Rəka asır ki, oğulları və ə, ey, oğulları ona təsəlli verdilər, amma Yaqub təsəlli tapa bilmirdi. Əlbəttə ki, oğulları həqiqətənə desildilər ki, ata biz sənin qarşında günah eləmişik. O təsəlli tapırdı, amma hər şeydə Allahın üst planları var, hər bir həyatımızda, hər bir anında. Allahın bizim için edəcəyi işlər var ki, biz onu dərk edəmirik. Yaqub həmin vaxtda tam ümütsüzliyə qapılmışdı və oxuyub görürük ki, o ağlayıb, yas tutub ağlıyırdı. Biz indi sizə nə danışarkən ümütsüzlük və ümütsüzlüyün pik nöqtəsi olan depressiya barədə danışacağıq. Hansı ki, müasir söz kimi hal-hazırda işlənir. Hamı depressiya haqqında müəyyən sözlər danışır. Lakin bu latın sözüdür. Depressiya sözü özü latin dilindən götürülmüş bir sözdür. Deprimo, yəni aşağıya doğru təzyiq deməkdir. Luka'nın müjdəsi İncil kitabında Luka'nın müjdəsi 21-ci fəsil 20-ci 26-cı ayələr oxusaq görərək ki, yazılır ki, son zamanların əlamətlərindən biri də insanların ümüdsüzlüyə qapılması olacaq. Yəni Yer üzündə olan insanların əksəriyyəti ümütsüzlüyə qapılacaq. Onların ümidi olmayacaq. Onların, onlar sonunu bilmədiyinə görə, sonu ilə nəticələ nəzə bilmədiyinə görə ümütsüzlüyə qapılacaqlar. Pessimizm, gücdən düşmə, həyata da maraqsızlıq bu insana depressiyaya gətirib çıxarır. Və yoxdaki depressiyaya düşən insanda pessimizm, gücdən düşmə, həyata maraqsızlığı yaranır. Biraz statistik məlumatlar verək depressiya barədə. Depressiya e, depressiya düşən insanlar, hansı ki ümütsüzliyə qapılan insanlar. Bir var, qısa müddətli ümütsüzlük, bir vaxt qısa müddətdə gəlir, hansısa bir qayğı ilə, hansısa bir problem ilə bağlı gəlir və sən onu keçirirsən, 1, 2, 3, 4 günlə sonra normal həyata dönürsən. Bir də var ki, uzun müddətli və aşağıya doğru təzyiqlə olan bir depressiya, hansı ki ümütsüzlük aşaqəyə doğru gedirsənin e, bu günü sabahkı günün bu gündən daha pisləşir. Getdikcə sən daha pis vəziyyətə düşürsən və həmin e, haldan çıxmaqsa səndə heç bir ümid, heç bir inam qalmır və yaranmır və sənin getdikcə günü-gündən pisləşəcək. Belə bir insanlar hansı depressiya yaşayan insanlar yer üzərində ölkələrə görə 8-12 faiz arası dəyişir. Ancaq ən böyük depressiya olan Depressiv yaşayan insanlar Amerika Birləşmiş Ştatlarında 16 faiz, ölkə əhalisinin 16 faizi ümidsizliyə qapılıb depressiya vəziyyətindədirlər. Əgər baxmayaraq ki onların kaşlokları doludur, baxmayaraq ki haldeniklər doludur, maddi vəziyyətləri normaldır, dünyada bəlkə ən yaxşı vəziyyətdə yaşayan bir ölkədir, lakin ölkə əhalisinin 16 faizi depressiv vəziyyətdə yaşayırlar və intiharların da çoxluğu depressiya düşən insanların yekununu tapa bilmədiyinə görə tam ümidsizliyə qapıldığına görə baş verən bir prosesdir. Daha bir 1-2 məlumatlar verəcək depressiya barədə. Bax və Beethoven hansı ki onlar güclü bəstəkarlardı. Onlar özləri bildiriblər ki, əksər yazdığı musiqiləri depressiv vəziyyətdə yaza bilə, depressiv vəziyyətdə olan zaman yazıblar. Eləcə də məşhur rəssamlar var ki, onların Bahalı qiymətə satılan rəsm əsərləri, dünya üzü tanınan rəsm əsərləri onların depressiv vəziyyətində yazılıb. Martin Luther öz həyatı haqqında danışarkən o bildirir ki, ömrünün böyük bir hissəsini depressiyada keçirib. Ən çox depressiyada olan yaş dövrü 18 və 20-18-40 yaş arası qadınlarda baş verir bu hal və depressiya olan insanların 60%i 18-40 yaşı arasında olan qadınlardan ibarətdir. Depressiya bədəndə ağrılar yaradır və həmin ağrılar getdikcə daha ağır xəstəliklərə səbəb olur. Yəni depressiv insanda bədəndə ağrılar olur, yuxusuzluq və iştahsızlıqla müşahidə olunur. İnsanın fikri, həyata baxışları, prinsipləri dəyişir. İnsan hissiyatsız olur əkmək insanların sevinclə və kədərlə eşyərik ola bilmirsən. Gənclərdə daha çox e, həyata maraqsızlığı yaranır. İnsanlarda suallar yaranır. Niyə bu baş verdi? Niyə mən bu ailədə doğuldum? Bu problemlər niyə mənim başıma gəldi? Niyə, niyə, niyə və çoxlu sualla yaranır ki, bu hallar niyə məndə əmələ gəlir? Amma dindar insanlarda Allaha yəni xidmət edən insanlarda isə depressiv vəziyyət olunur ki, heç kəs deyə bilməz ki, mən bu vəziyyətdə yaşamamışam, bu vəziyyətə keçirməmişəm. Bəli, artıq 18 yaşından sonra gənçlik dövrlərini yaşayan insanlarda bu proses bu proses baş verə bilər. Oğunsan ümütsüzliyə qapıla bilər və ümütsüzlüyü getdikcə fırtına doğuraraq onu dibə doğru apara bilər və səndə əgər bu proses baş verirsə və sən həyatında olan şeylərə görə Allah'a sual verirsənsə, özünü yaradana tayt tutsansansa və onu açıq şəkildə etiraz edə bilirsədsə, bil ki, sən depressiv bir vəziyyətdəsən. Sənin vəziyyətin ümüdsüzliyə doğru və dibə doğru sürüklənir. Depressiyanın səbəbləri gənclərdə ayrılıq, sevgi problemləri ola bilər. Yəni eşqdə yaşanan problemlər ola bilər. Ailədə olan bədbəxtlik insan itkisə ola bilər. Ailədə əraralar arasında problemlər ola bilər. Ruhani məğlubiyyət ola bilər, işsizlik ola bilər, borc ola bilər. Yəni depressiyanın səbəbləri bir çox səbəblərə bağlı ola bilər ki, hansı ki onlar səni dibə doğru sürüşkləyə bilərlər və günü-gündən vəziyyətin pisləşə bilər. Əlbəttə ki, təbiətin özü bizə öyrədir ki, Təbiət özü də eyni vəziyyətdə qalmır, müxtəlif vəziyyətlərə düşür. Yəni fəsillərə baxsaq biz görərik ki, yaz, yay, payız, qış. Hələ vaxt olur ki, yayda yağış yağır, yayda qar yağdığını da görmüşük. Hələ vaxt olur ki, qışın ortasında istilərlə şikayət olunur. Payızda gün çıxır, yazda yağış yağır, gün çıxır. Yəni fəsillərin dəyişiciliyinə baxmayaraq biz bir fəsildə bir fəslin içində, yəni kalendar olaraq bir fəslin içində başqa fəsli müşahidə edə bilərik. Yəni bu təbiət bizə öyrədir ki, insan eyni vəziyyətdə qala bilməz. Kəlan bizə bəli öyrədir ki, sevinin, ancaq sevinin təqib olunarkən, sevinin problemə düşərkən, sevinin müvəqqəti imtahanlarda, imtahanlarda sevinin, sınaqdan keçərkən sevinin. Hər bir vəziyyətdə çalışın, sevinin. Bəs biz nə vaxt gələlərək biz bəs niyə bu depressiv vəziyyətlərə düşürük, niyə ümütsüzliyə qapılırıq? Baxsaq, bu hallar e, İsa özündə də olub, getsə, Maria bağında o böyük stress keçirdi və hətta yazılır ki, onun alnından tər yerinə qan damlayan yerlə də da daşın üzərinə. Bu vəziyyəti Davud yaşayıb. Zəbur kitabında əgər biz oxusaq, Davudun Zəbur kitabında 42-ci məzmur, 5-ci və 3-cü ayələri əgər oxuyarıqsa, orada daha aydın şəkildə Görərik ki, Davud həmin anları yaşayıb və Allah'a yalvarıb, Allahdan diləyib. Oxuyuram Davudun Zəbur kitabının Məzmur 42 5 və 3-cü ayələri. Göz yaşlarım gecə gündüz qıdam olub. Mənim qəlbim niyə qırılmışam? Ax niyə bu köksümdə təlaşlanırsan? Davud Allah'a özü barədə Allahla danışır və deyir ki, göz yaşlarım gecə və gündüz qıdamdır. Mənəm gəlirəm niyə qorulmusan? Axuniyə köksündən təlaşlanırsan. Amma sonradan davot yazır ki, ümidini yenə Allah'a bağla. Qoy Allahma məni qurtarama. Şükür edim. Və özü üçün. Bir insan özü üçün deyir ki, mənim vəziyyətim budur, amma ümidimi Allah'a bağlamalıyam və Allah'a şükür etməliyəm. Bu gözəl vəziyyətdir, o gözəl andır ki, sən depressiyaya düşürsənsə mə Allah'a da onla parallel tanıyırsan. Yere mi peyğəmbərin həyatına baxsa yazar e, görərik ki, deyir ki, doğulduğum günə lənətlə olaydı. İsa ilə özü üçün ölüm arzulayır. Süleyman məsəllərində də var bu barədə. Süleyman məsəlləri 15-ci fəsil 13-cü ayədə Süleyman bu vəziyyəti keçirməsi idi. Bu məsəlləri hiss edərək yaza bilməzdi. 15-ci Süleyman məsəlləri 15-ci fəsil 13-cü ayədə yazılıb. Gəlbin sevinci üzü xoş edər, ürəyin kədəri könülü sındırar. Bir əgər kədərdədsə, könül sınıbsa, bu insan üzündən məlum olacaq. Depressiya daimi bir vəziyyət deyil. Allahın sözünə işidən insan, Allah'a yaxınlaşan insan bu vəziyyətdən çıxa bilər. Və biz Kəlamı araşdırsaq, ən dərinliyinə getsək, bizə məlum olar ki, depressiyanın yaranma səbəbi günahdır depressiyanı yaranma səbəbi insanda olan qanunsuzluq, günah toplusu və günahdan həssə bir günahdır. Çevril həyata bax, hardan başlayıb bu depressiyaya düşdüyün günlər hardan yaranıb bil ki sənin həmin vaxt olan günahlarından yaranıb. Ona görə Yaqubu müxtəlif 4-cü fəsildə qeyd olunur ki, əgər sən depressiyada olsansa ümidsizliyə qapılmışsansa bil ki səndə bir günah var və o günah üçün sən depressiyadan çıxmaq üçün yox sən depressiyadan, ümüdsüzlükdən sıçrayıb çıxıb atlanıb yenidən normal həyata qayıtmaq üçün yox. Sən yalvar ki, Allah sənin günahlarını bağışlasın. Sən yalvar ki, səni bu vəziyyətə salan şeytan, iblis günah vasitəsilə sənə yol tapıb və səni batırmağa çalışır. Yaqubun müjdəsi 4-cü fəsil 8-10-cu ayələrdən oxuyuram. Allah'a yaxınlaşın, o da sizə yaxınlaşacaq. Ey günahkarlar, əlinizi paklayın. Ey qər qərarsız insanlar, ürəyinizi saflaşdırın. Kədərləriniz yas tutun, ağlayın. Qoy gülüşünüz yasa, sevincinizlə qəmə dönsün. Rəbbin önündə özünüzü aşağı tutun, o sizi uzaldacaq. Rəbbin önündə üzünüzü aşağı tutmaq günahları etiraf etməkdir. Rəbb ilə üz üzə gəlib özünü alçaltmaqdır, günahları ora demək və ondan bağışlanma istəməkdir. Depressiv olan belə bir insan validey, o, Rəbbimiz Məsihlə birlikdə çarməxə çəkilirdi. Biri xilas arzulayırdı, biri ordan düşməyə hazırdı. O birisi isə gəlişində sadəcə olub məni xatırla deyirdi. Onun son anı idi, onun son nöqtəsi idi və o təsəllini Məsihdən ordan aldı. Təsəllini orda Məsihdən aldı ki, gəlişin zamanı mən günahkar yadda sax və budur Rəbbin qarşısında yazıtub alçalmaq Rəbbin qarşısında özünə üçün tövbə etmək. İnsanı depressiyadan çıxarmağın, insanın ümidsizlikdən ayrılmağın bir yolu var. Səni ümüdsüzliyə, depressiyaya bağlayan günahından tövbə etmək. Tövbə edib oradan Allah'a yaxınlaşmaq. Əgər istəsən ki, mən bu vəziyyətdən çıxım, e, maddi problemim varsa, pul istəsən alınmayacaq. Xəstəliyim varsa, şəfa istəsən alınmayacaq. Allahı tanıya tanıya sən nə qədər dua etsən, kəlam oxusan bil ki, günahından tövbə etməsən, sən həmin vəziyyətdən çıxa bilməyəcəksən. Ona görə də lazımdır ki, ilk olaraq günahdan tövbə edib Allah'a yaxınlaşmaq. Efeslilərə məktub ikinci fəsil 12-13-cü ayələri oxuyuram. o vaxt məsessiz, israr vətəndaşlığından kənar, Allahın vədinə əsaslanan ətlərə yad, dünyada ümütsüz və Allahdan məhrum idiniz. Amma bir zaman uzaq olan sizlər indi Məsih isə də Məsihin qanı sayəsində yaxın oldunuz. Deməli artıq yad və qərib deyilsiniz. Siz müqəddəsərlə birgə vətəndaş və Allahın ailə üzvüsünüz. Kəlam sənə bu qədər yaxındır. Allahın sözü sənə bu qədər yaxındır. Sən artıq yad kənar və qeyrəqanuniyyətdirsə sən artıq məsliyi tanıyırsan sən artıq bilirsən ki bu vəziyyətdən çıxmağın yeganə yolu var otur bacarmırsan dua eləməyə bacarmırsan yalvarmağa bacarmırsansə əgər sən Allahın qarşısında öz içini açıb deməyə dua vasitəsilə otur sadəcə özünlə -öz danış bil ki danışdığın səni qulaq dinliyir. Kimə danışılsa, heç kəs yoxdursa yanında, Məsih səni dinliyir. Məsih sənə qulaq asır. Sadəcə onun yanında öz içindən gələnləri açı söyle. Bil ki, mən bacarmıram. Mən alçalıram, mən kömək istəyirəm, mən bacarmıram. Amma sən istəsən məni bu vəziyyətdən çıxararsan. Ona görə də Rəbbə şükürət ki, indiki vəziyyətindən çıxış yolum var. Rəbbə yalvar ki, Həmin çıxış yolunda əlini tutub səni qaldırsın. Və yeganə yol var. Yeganə yol var. Ölüm insanı xilas etmir, ölüm insanı cəhənnəmə aparır. Əgər hə, özünü öldürməyi düşünürsənsə bil ki, yekunun cəhənnəmdir. Amma yeganə yol var, o Allah'a yaxınlaşmaq, o kövlərdən gələn sevinci içvə qəbul etməkdir. Yalnız bir yol var, o da çarmıqda öz günahlarını messiyə bildirmək və çarmıx vasitəsilə onun axırından qanı vasitəsilə günahların bağışlanmasına, əhvinə və ümidsizlikdən çıxmağa yol tapmaqdır. Rəbb hər birinizə xeyir dua versin. Hər biz bu sözü dinlədik, eşitsiz və bilin ki, həmin yola gəlməsəz, sizin vəziyyətiniz günü-gündən tibə doğru təsdiqlə hərəkət edəcək. Hər birinizə Rəbb bol xeyir dua versin. Amin.